Selam. Yeni bir videodan karşınızdayız. Naturaliteler mevzusuna ait bir misaldır. X frak 10 faktörel hasili bir natural ədədin kvadratı olarsa x'in alabileceği en küçük kıymet soruşur misal şartında. Evvelce demek x frak 10 faktörel ifadesinde 10 faktörelı gəlin ne olduğuna bakalım. Bilirik ki n faktorial, n natural ise birden n'e kadar olan ardıcıl ədədlerin hasılı demektir. O zaman 10 faktorialdaki birden 10'a kadar olan ardıcıl ədədlerin hasılı olacaktır. Gəlin 10 faktorial ədədini sadə vuruqlarına ayıraq. 10 faktorial beraberdir. İkilərin sayı 2'de 1 dənədir, 4'de 2 dənədir, 6'da 3 dənə, 6'da da 1 dənədir, 8'de 3 dənədir və 10'da 1 dənədir. Ümumiyyətlə, 2 üstündə 2'lərin ise 1, 4'də 2 dənə, 6'da 1 dənə, 8'də 3 dənə və nəhayət 10'da 1 dənə. Keçən 3'lərin sayına görək burada neçə dənə 3 vurğu var. 3'də 1 dənədir, 6'da da 1 dənədir və nəhayət 9'da 2 dənədir. 5 vurğuna keçəyin. 5 vurğu bir 5'dədir, bir də 10'dadır, yəni 2 dənədir. 7 isə bir dənədir. Beləliklə, biz 10 faktoriyanın sağda vuruqların ayrılmış forması belə olacaq. 2 üstündə demək, 2'lərin sayı olacaqdır. 3, 4, 7, 208, bırak 3'lərin sayı olacaqdır. 3 üstü 4, bırak 5 üstü 2, bırak 7 üstüdür. Hal-hazırda 10 faktoriyal ədədi hər hansı bir natural ədədin kvadratı deyil. Çünki bizim işimizi pozan burada 7 üstü 1'dir. Əgər burada 7 üstü 2 olsaydı və yaxud da ki 7 üstü 4 olsaydı və yaxud da ki 7 üstü 6 olsaydı bu hər hansı bir natural ədədin kvadratı olardı. O zaman x vıraq 10 faktorial bərabərdir. X'i biz saxlayırıq, yəni 10 faktorial 208 vıraq 3 üstü 4 vıraq 5 üstü 2 vıraq 7 üstü 1 yazıram. Və bu ifadənin nəticəsinin hər hansı bir natural ədədin kvadratı olması üçün x ən azı nə ola bilər? X ən azı 7 olmalıdır. Çünki 7 üstü 1 də burada var. 7-ni 7-yə vuranda 7-nin kvadratı gəlir və bu da 2 üstü 4 vuraq 3-ün kvadratı vuraq 5 vuraq 7-nin kvadratı gəlir. Beləliklə x ən az nə ola bilər? 7 ola bilər. Növbəti videoda görüşənədək.